nəri mayın 15-idir. Mən bir şeydən demək istirirəm, bunu deməsə olmaz. Buyurun. Hətta artıq ayın 16-sına keçmişik, amma ayın 15-in neferidəm. 93-cü il mayın May 15-də Baş Şəhərdə Rus ordusunun Azərbaycandan çıxarılması haqqında rəsmi sənəd imzalanıb. O müqavilə protokol bilmirəm. O zaman o sənədi imzalayan Rəhim Qaziyev. O zaman ala prezidentdə o, o avadan 15-də də bizdə hakimiyyət olmayıb. Rəsmən hakimiyyət olmayıb. Ejma. Hə? Bax, Ayaz Məhəmmədov bir gecəni Yaqub Məmmədov çıxıb getmişdir, yola salmışlar. Ayaz Məhəmmədov bir gecə gəldi, galdı, səhər o da başını götürüb getdi. Hə? Hələ İsa Qəmbər də gəlib oturmamışdı o parlamentdə. Yəni ölkədə faktiki olaraq prezident vəzifəsi və yox idi. Dolayı seçilməyib oldu. Abdülfazlar prezident oldu. Böyle hem Gaziyev'in canfaşanlığı ve Abdülfaz Bey'in siyasi iradesi Rus ordusunu Azerbaycan'dan çıkarttı. Özde burada e, onu da istiyorum, bir daha. Yani hamı bilir, bir daha bilsin. Hemen e, Daşkent'te imzalanmış protokol Rus ordusunun Azerbaycan'dan dört ilde, dört ilde etap etap çıkarılmasını nezir ettim. Rahim Gaziyev'in canfaşanlığı, bak bu e, israrla bu məsələyə e, bax belə cənidən yanaşması və Əbilvəz Əlixbəyin bu bənada Rəhim Qazıməddin dəstəyi, yəni siyasi dəstəyi 3 ay yarımda, 3 ay yarım dörd illik müqaviləni 3 ay yarımə e, yerinə yetirdilər və sonuncu rus askaryı bir dənə gəncədə də o desant olmuş qalmışdı, o da o burdakı rus ordusuna, yəni e, Sovet ordusuna daxil yox idi. Sonuncu askaryı 3 ay yarımda burdan yola saldılar. İndi bilmə, bəhəmdə istəsə özü qoşular detallar deyər. Və bütün bu şeylərin hamısı e, bağ tarixdir. Bu gün mən bir dəfə burada demişdim əvvəllər. Bu gün niyə baxın, artıq e, prezidentdən tutmuş, yəni bu bolşevik zehniyyətinin təmsilçiləri əsasən e, bütün hallarda AXC müsavat hakimiyyəti deyərək dolayısıyla Elçibəyi və bir başçılıq bəyə və Rəhim Qaziyevə bikənirlər. Vəslə Rəhim Qaziyev nə üçün bə kurdan bir xəttdə e, çıxır. Bax, o doğru başnazirləri, dövlət katibləri, nə bilin, siparla məsədləri, baş nazirləri filan-filan heç kim adı çəkilmir. Elə-belə ümumi deyilir. Amma heç kim amma adınla Rəhim Qaziyevin adı çəkilir, bir dəçibeyn adı çəkilir. Məsələ səbəbi də nədir? Mən bunu bir dəfə, əslində bir neçə dəfə demişəm, bir də artıq deyirəm. Bu günləri hamını düşündürən bir məsələ var. Rus ordusu necə qayıtdı Azərbaycanın? Əgər o dediyim sürəcdə ki, e, Rəhim bəyin fədaçarlığı və Əbilfəz Əcbəyin siyasi iradəsi 3 ay yarımda Rus ordusunu buradan çıxarda bilməsəydi, sonra bilirsiniz, hamı bilir, e, cəfə müsamahatı hüqumatının vəziyyət biraz qarışdı filan-filan, e, Rus ordusu Azərbaycandan bu günəkib də çıxası deyildi və çıxmamış rus ordusunu təcrəf kim qaytardı ittihamı da ortada olmuyor. Ona görə Rəhim Qasım və Əlibey onadır hədəf alınır ki, dəfələrlə üstünə basıb-basıb vururlar. Və getdik ki, artıq həddən bizə görk edirlər ki, Rusa qarşı olan, Rusa qarşı Asiq Məğizli, yəni bəzən hətta öldü istədi, bəzən bax belə ə düsə bil başqa cür arxada başqa cür davranıb rusun ordusuna ə e, gözünsə russa gözünsə qasım vardı yəni rusun ordusuna belə dəyət nifrət eləyən rus ordusunun e, yerini dəyişməsinə əlində olan o hakimiyyət sancaqlarından yararlanıb rus ordusunun xətrinə dəyən hər kəsə sistem olunacaq. Hər kəs illər uzun nəslikcə bax belə eee lanətəncəylər bular tərəfindən. Və bu baxın son vaxtda bu məsələ yenidən gündəmdədir. Bir eee isə biləcək millət vəkillərinin eee statusunu tanıma məsələsi var. Azərbaycanın müstəqilliyini tanımış. Hətta neft müqavilələrinə qədər ratifikasiyasını həll eləmiş. Azərbaycanın Heydər Əliyevin hakimiyyətə gəlişini təsdiqləməyib. Ondan sonra ə e, nə bilim Azərbaycanın bütün o geribinin bayrağını təsir etmiş parlament üzvlərinin bu gün statusu tanınmır. Aha da bilir. Ondan sonra həmin parlamentdən sonraki dövrdə parlamentə seçilmiş adamlar, onlar onların problemi yoxdur. Amma həmin o parlament üzvlərinin heç birinin statusu tanınmır. Bilisminiyə tanınmır. Rəhəm Qaziyə görə tanınmır. Bax bu da bir görsüdür. bu Moskvanın sifarişidir. Moskva belə istəyir. Çünkü Rəhim Qaziyev Rus ordusunun Azərbaycandan çıxarılmasının əsas fikridir. Bir daha deyir, burada Elçi Bey'in o e, siyasi iradəsini aşağılamaqda söhbət getmir ama bir daha deyirəm, e, evvel də Elçi Bey'e rakibiyyata gəlmədən, Hal Səhvəsi Müsabat Hakimiyyatı Azərbaycanda olmadan tək başına və tək canlı Rusiyanın o, e, herbi kurumlarla danışıklar yaparmış. 25, 26, 1, 29 yerler alıp Pavel Kıraçok bastırmanı getirip şu yaparmanın dedesinin evinde yatırmanın ve pişim pişimle bu protokolları imzaladan Rahim Gaziyev'in bu günleri Azerbaycan'ın e, ne istiqalçı deftar statüsü tanınır, ne nazir statüsü tanınır. Ona göre tanınmır ki Rusya böyle istiyor. Işte. Çünkü Rahim Gaziyev Rusya bak bir böyle, böyle, böyle bir de böyle dağ çakıyor. Bu bizde arvatlar değil kadınlar ki amına biri belə bir də belə dağ çəkdi. Rəhmqazev o rus insan biri belə bir də belə dağ çəkib. Rus ordusunun Azərbaycandan getməyi və heç bir münaqişəsi, fransız bax belə sığallanıb yola salınmağı Rəhmqazev fəaliyyətidir. Və bu gün onun ona bağışlamırlar. Rəhmqazevə baxın, sual eləndə prezident deyir ki, müdafiə naziri var idi o zaman, nə bilirəm, belə biraz da təxir almış formula deyir, Sünanın orada, burada, hə? amma Rəhmdəzəvilərimdə rəis partisi müdafiə nazir olması haqqında heç bir məlumat yoxdur. Bilsiniz bu nə deməkdir? Şu an kimi verirəm Rəhmdəzəyə niyə müdafiə naziri idi? Hə də adam e, nazir olub, pensiya verməli lazımdı. Onu deyirlər ki, sən nazir olmuşsan, sanat yoxdur. Bütün hamısı Rusiyanın, bütün hamısı bu gün Azərbaycanda rus bascları və bolshevik zehniyyətinin məhsullarıdır ki, bu günləri milli e, dadı Siyahi deputatlara status tanınmır. Onların neçələri bax belə bir az da səfarat içində eee yaşayıb dünyasını dəyişiblər. Bir neçə nəfər qalır. Onlardan biri də və nə qədər Rəhmqaziyev sağdır, o məsələ o status tanınmayacaq. Çünki Rusiya belə istəyir. Rusiya onun bu o hakimiyyətdə də, onu bu üç hakimiyyətdə də bəzi adamlar var, bax belə sanki yoxdurlar. Onlar da rusun təziqi altındadır hazırca fərğində olmalıdı. Və mən eee 93-cü il 15 may tarixini Azərbaycanın tarixində çox önəmli bir gün sayıram. Ona görə ki, ona görə ki həmin gün Rus ordusunun Azərbaycanı tərk etməsi haqqında Yekun sərəc imzalanıb və o sənədin altında da mən fəxrlə və qürurla deyirəm ki, mənim dostum, mənim illərlə dostluq elədiyim mənim bax bütün hallarına, bütün məqamlarına çox sevgiylə yanaşdıb, eyni zamanda da Azərbaycan xalqı ilə bu millətin e, bütün o e, xarakteri, xüsusiyyətlərini, yəni yaxşı mənada özündə daşıyan və özü boyunda da e, bir dünya olan rəhmgəz evimizəsi var. Bunu da mən buradan deməyə üzümə boş bildim. Çünki biz ayın obş efirdəyik, bay anom düşü. Həm də baxın tarixlərdə çox tarixlər qeyd olunmasa bu 15 iyul var bu oturuş günü 17 e, noyabr var e, 17 noyabr dekirəsi günü 18 e, oktyabr var müstəqillik günü indi 28 may var filan var amma baxın 15 may o gündür ki o gün rus ordusunun 200 il Azərbaycanı taptaq altlazən rus əskərlərinin Azərbaycanı bilmərlə tərk eləməsi var ee von von komandası, von akustu da komandası aldığı günün başlanıcı əsası qoyulduğu gündür və mən buradan Əbürfəz bəyə Allahdan rəhmətlər diləyirəm, Rəhm bəyə də uzun uzun ömürlər diləyirəm ki, nəticə etibarilə tarix bunu yazacaq. Bugünkü bolshevik zehniyyəti onu yazmaz. Bolsheviklər əslində hər zaman milliliyin və millətçiliyinə rəng vurublar. Bu indiki hakimiyyət onu yazmaz. Çünki indiki hakimiyyətin maraqları daha eee dövlətin, millətin mənafelərindən çox hakimiyyətlərini qorumaq üzərinə köklənir. Bunu bugünkü e, o e, hakimiyyətin ətrafında cəmlənmiş elita, alqarxiya qəbul etməzdi. Çünki onu qəbul etdiyi an qarşılarında bir millət durur və millətin də e, haqqını tanımaq lazımdır. Bu millətin haqqını tanımayan, bu millətə bax bu millətin İ e, keçəcəyi üçün millətin tarixi üçün çox önəmli işlər görmüş. Bütün hər cürə e, əyərləsləri gözə ardın edərək, ondan sonra hər cürə əzab vəziyyətlərə qarşılaşaraq bu millətin tarixində özünə görə e, tarixi çox böyük tarixi hadisələrə, cəhan şumum hadisələrə imza atmış kişilərin haqqı bu gün tanınmır. Bu e, haqqların tanınması da tarix qiymətini verəcək. Bugünkü tarixi yazanlar saxtaçarlıqla məşğullara, bugünkü açıq məyatın sintisikası ilə tutmuş özünün avtobioqrafiyasına qədər hamısı saxtadır. O bu millətin saxtaçarlığına, saxtaçarlıqla bu milləti bugünkü duruma gətirənlər də tarix bunu da yazacaq. Amma indi hələ ki o daddan dərdi, ruh variesdadır. Yaxda o elçinin bir yaxşı sözü var, şürün fəndi var. Hələçi bunlar şürün fəndindən yararlanırlar. Hələçi rol maraşdır. Hələ ki bunlar ə, öz belədən ki, hakimiyyət ə, və dövlətin özlərini dövlət elan eləyib. Dövlətin əvəzinə dövlətin yerinə qərar verənlər var. Ə, bu millət heç bir halda ə, öz istədiyi və öz ə, xəyallarına, öz arzularına, öz ümidlərinə yetə bilməyəcək. Amma ə, o yetirilən günlər də olacaq bu günlər gələndə tarix xərcə şey yazacaq. Ona görə bir dərar deyirəm. Əmrlüfəz bəyə Allahdan rəhmət diləyirəm. Rəhim bəyə uzun, uzun ömürlər diləyirəm. Və bu gün Azərbaycanda 200 il Azərbaycan təhvilin adlı düşüncə soruşunun Azərbaycandan e, belə tamasız, səvasız, skandalсыз e, çıxarılmasının həyata keçirmiş kişilərin hər birinə buradan salam göndərirəm və yaşayanlara Allah ömür versin dünyasını evet. dəyişənlərə Allah rəhmət eləsin. Bu qədər elə çıx təşəkkür edirəm.